Aktiv Ənvər Abbasov təsir dairəsi verilişinə qonaq olub. Studiyada kövrək anlar yaşanıb, belə ki, veriliş zamanı vəfat edən anasından danışan Ənvər göz yaşlarını saxlaya bilməyib. Onun təsirli çıxışı proqramda olan hər kəsi kədərləndirib. Valideyn cənnət qapısıdır, o qapılardan istifadə etmək lazımdır. Cənnətə girmək istəyirsənsə, ana-atana qulluq etməlisən. Mənim qapılarımın biri bağlıdır, digəri isə açıq. Anamın məzarına gedib onunla danışıram. Hər dəfə də ağlayıb gedirəm evə. Onunla olduğumuz yerlərə bir də gedə bilmirəm. Nə qədər ki yaşayırlar, valideynlərinizin qədrini bilin. Çünki siz də qocalacaqsınız. İnsan nə edirsə başına gəlir. Valideynə necə olacaqsansa, övlad da sənə elə olacaq.